Bırak, tormozu bırak, get. Əksinə, görürsən sərt döngədir. Xəttə yaxın sür, xətti tapdalamadan. İndi bax, yol sağa doğru gedir, biraz sağa götür əlini. İndi əlini düzəlt. İndi bax, biraz sağa. Əhsən. Buranın mənzərəsinin gözəlliyinə bax. Maşallah. Sol tərəfə bax. Bir qarşıya bax. Tələbəm Nəzakət xanımla bu gün şəhər daxil sürmə dərsimizdəyik. Davam edən Nəzakət xanım. Yola uyğun döndərəcəksən, sərt döngədir. Qaytar, qaytar. Ay, sağ ol. Əhsən, xəttin içindən get. Çəkmə da sağa. İndi burada qabaqdan solda nəzifə nişan da var. Diqqət elə, məcbur sola nişan. Solunu yandır. Bax, baş yol sən və sənin solun. Qabaqdan maşın gəlsə bizə yol verəcək. Qorxma, get. O qabaqdan gələn maşın bizə yol verəcək. Görürsən, giriş qadağan, solunu yandır. Giriş qadağan nişanı var. Bura girmək olmaz. Bu isə bir tərəf yol nişanıdır. Yəni, zolxlar hamısı gedir. Solunu yandır. Keç güzel sular. Yeni qoşanlar, xoş gəlmisiniz. Tormozu bırax. Yavaş, tələsin. Sürəti çox vermə. Yeni ötü narahat. Görürsən, salat sökür. Baş yol nişanı görürsən orada. Düzünə, məcbur düzünə. Bax, bu baş yol nişanından o stop nişanı üst-üstə gəlmir. Yəqin buradan düşənlər üçün qoyublar. Burada düşən yoxdur. Hə, buradan düşənlər üçün qoyub. Yox, olar. Çünki buradan düşənlər üçün onlar gözləməlidir. İndi bax, stop nişanı görürsən. Gəl. Bax, stop xətti yoxdur. Bax, bura gəlin, gəl, yol ayrıcan kimi gəl. Stopla indi, stopla. Rol döndür arxa kimi sola. Bax, da gələn yoxdur. Bırax da, tormozu baxaq. Var. Var başqa? Yox, yox. Sür də, onu da. Sür. İndi qaytar əlini. Ay, sağ ol. Dayanmaq və durmaq qadağan nişanı var. Bax, yadında sala. Əgər yolda stop nişanı varsa və stop xətti varsa, stop xəttinin qarşısına dayanmaq lazımdır. Stop xətti yoxsa, maşının ön hissəsini yol ayrıcından bir balaca çıxartmaq lazımdır ki, məhdudiyyət olan zonanı görə bilərsin. Çünki məhdudiyyət var, görə bilmirik gələnləri. Sağını yandır. İndi çəkiliş dayandırıram, amma dərsimiz davam edir. Uğurlar olsun Nəzakət xanım. Döndür əlini. Bax, yol bir nişanı var başının üstündə. Bax, bu zolta davam elə indi. Solunu yandır, yandır. Gör, soldan maşın gəlir. Yox. Gəlir axı. Get, indi keçdim. Ha, gördün? Yox. Amma var imiş. Kör buzana düşdü. Diqqətli olmalısan. Çıxışlarda, yadımdadır, birinci dərsdə nə öyrətmişdim? Çiyin baxışları. Çiyin baxışı baxmalısan belə məqamlarda ki, düzlükdə kör buzana düşə bilər o maşın. Söndür o işanı. 30 manat. 30 manat cəriməsi var, bəli. Azərbaycan bayrağının gözəlliyinə bax, maşallah olsun. Hər zaman zirvələrdə dalğalansın inşallah. Amin inşallah. Şanlı bayrağımız. Bax, burada radar nişanı var. İnformasiya sistemi göstərir ki, 60-dan çox sürət olmaz. Bəli, 60-dan çox sürət olmaz. Uğurlar olsun.